Çarə efirdə dəyərli tamaşaçılar, xatırladıram ki, baş sponsorumuz olan Herbaflora şirkətinin məhsulları haqqında mən hər dəfə deyirəm, bütün Azərbaycanın apteklərində hər yerdən tapa bilərsiniz. Amma yeni bir preparat haqqında danışmaq istəyirəm ki, bu da bilirsiniz ki, ağız boşluğu xəstəlikləri üçün Stom Anginol yeni kəşf olunmuş Azərbaycanın öz istehsalı olan Azərbaycan aliminin kəşf elədiyi gözəl bir dərmandır ki, stomatitlərdən tutmuş ağız boşluğunda ta digər xəstəliklərdə də bundan istifadə eləyə bilərsiniz. Yəni, çox gözəl bir damcılar şəklindədir. Yəni, maye şəklində olan bu Stom Anginol ağız boşluğundakı xəstəliklərini, diş dibi xəstəliklərini, boğaz ağrısı xəstəliklərini müalicə edə bilər. Çünki açığın deyim ki, belə bir preparatın olması bizim üçün çox vacib idi. Belə bir preparatın olması demək olar ki, bir çox xəstəliklərdən qurtulmağa, xüsusən də belə deyək, oxuyanlar, xanəndələr, sonra diktorlar, danışanlar, bunlarda olan xəstəliklərdə də, ən çox xroniki xəstəliklərdə də çox faydalı ola bilər. Bundan başqa Herbaflora şirkətinin bir neçə məhsulunun adını çəkəcəyəm ki, bu məhsullardan biri də xınalardır ki, xınalar da öz tərkibinə görə, məsələn, rəngsiz və rəngli xınalara bölünür. Yəni, Herbaflora şirkəti özü bunu istehsal edir. Əsası xına olan məhsulları bir neçə komponentlə birləşdirərək rəngsiz xına almış, gözəl bir nəticə almış. Bu da göbələk xəstəliyində, dəri xəstəliyində, sibariyalarda, saçın tökülməsində, saç qıran və s. xəstəliklərdə gözəl nəticə almaq olur. Kişilər də bundan istifadə edə bilər, üzdəki ləkələrdə və s. Bundan başqa fitaton 2. Fitaton 1 və fitaton 2 var ki, burada isə bundan, bu da eyni müalicə vasitəsi kimi istifadə oluna bilər, amma burada üstünlük ondadır ki, burada rənglər alına bilər. Yəni, xanımlar bundan istifadə edə bilərlər sarı, şabalıdır və bir qədər tün şabalıdır. Üçüncü fitaton isə elə sadəcə olaraq şabalıdır fitaton alınır. Burada isə açıq şabalıdır, orta rəngli şabalıdır və dün qaraya çalan şabalıdır rəngini almaq olar. Yəni, bu üç məhsulu əldə etmək istəsəz, o zaman həmçinin apteklərlə bərabər fitaklublara da müraciət edə bilərsiniz. Fitaklubların isə nömrəsini xatırladıram. 012-561-8501 və 012-492-2346 və 012-492-2953. Və bir də xatırladıram ki, Herbaflora şirkətinin çayları, ki bunlar çay buketi adlanır, Azərbaycan buketi adlanır biri, ikincisi isə Naxçıvan buketi adlanır. Gözəl nəfis tərtib olunmuş qutularda yerləşən bu çaylar elə nəfis də çaylardır. Belə ki, içərisindəki çaylar, məsələn, Naxçıvan nanələrindən əlavə olunmuş bu çaylar dadına, keyfiyyətinə görə çox gözəldir. Həm də müalicə vasitəsi kimi istifadə edə bilərsiniz. Fitaçay isə, bilirsiniz ki, bu haqda mən çox danışıram, 6 komponentdən ibarətdir. Həm sedativ təsir göstərir, həm mədə bağırsaq sisteminə yaxşı təsir göstərir, qazları və köpləri hovturmaqda yaxşı təsir göstərir, işdən yorğun gələndə yorğunluğu çıxarmaq üçün əvəzsiz bir məhsuldur. Bütün bu məhsulları əldə eləmək istəsəz, şübhəsiz ki, həm fitaklublara, həm də Herbaflora şirkətinin fitaklublarına və apteklərə müraciət edə bilərsiniz. Apteklər isə bütün Azərbaycanda yerləşən apteklər bu məhsullardan satışa çıxarırlar. Belə əziz tamaşaçılar, bizim isə telefonumuz 510-02-04 və 69-74 SMS ünvanımız açıqdır və biz də bir alo deyək. Alo. Alo. Bəli. Salam. Əleyküm əssalam. Mən xahiş edirəm ki, mənə bir balaca kömək edəsiniz. Mənim neçə ildə qastritdən əziyyət çəkirəm. Əvvəllər 10 il bundan əvvəl 12 parmaq bağırsaqda yara əmələ gəlmişdi. Onu müalicə elətdirdim, sağalıb hal-hazırdı. Amma yenə qastrit ishal mənə çox narahat edir. 10 ildir ki, demək olar ki, bu ishaldan əziyyət çəkirəm. 10 ildir? 10 ildir? 10 ildən də çoxdur. Bu ishal məni çox incidir. Xahiş edirəm bir kömək edəsiniz. Oldu xanım. Kalit də var. Bu son illər kalit də əmələ gəlib. Bağırsaqlarımda belə cürültü, həddən alıb. Bir balaca soyuq olay kimi çox incidir mənə. Aydın oldu. Uzun müddət neçə yaşınız var xanım sizin? Mənim 50 yaşım var. Burada mütləq ləm bilə yoxlanılmalıdır, parazitlər yoxlanmalıdır. Bir də ki, disbakteriyoza görə nəcisin yoxlanması lazımdır. Onu yoxlatdırdım bu yaxınlarda. Orada nə çıxıbsa, ona aid müalicə və həkimə müraciət edin. Mən hal-hazırda müalicə alıram, xanım. Həkim onların hamısını elədi, hal-hazırda müalicə qəbul edirəm. İndi də ayağımda möhkəm ağrılar əmələ gəlib, reumatizm ağrıları və çox şiddətli ağrı. Bəzən bağırsaq xəstəlikləri öz oynaqlarda ağrı verir. Buna kron xəstəliyi deyilir. Ola bilər mi? Ola bilər. Ona görə də burada
yaxşı müalicə getməlidir. Təşəkkür edirəm xanım, aydın oldu. Müasir yaxşı müalicələr var və bitki müalicələri gözəl var. Bunlarla klizmalar, imalələr olunur axşamlar. Burada yaxşı imalə, amma çoban yastığının, sonra vinilin deyən yağ var, o da ağaçdan alınır, yağdır, onların qarışığı, sonra bir də aloyla, onun soku ilə də erişəsinin imalələr olunur, 15 gün, 10 gün. Eyni zamanda bağa yarpağının palla qarışığı. 15 gün içib, 15 gün fasilə verir, 3 kurs tamamlanında çox gözəl kömək göstərir. Bir də sinir sistemi mütləq müalicə olmalıdır. Sinir sistemi yoxlanmalıdır. Səbəbi, bayaq siz qeyd etdiyiniz kimi fikir etməlidir. Burada əsas səbəbi də yoxlanmalıdır. Bəlkə olsun zobu var xəstənin, bəlkə klimaks dövrüdür, bəlkə ola bilər ki, nəsə bir diz bakteriyoz, orada parazitlər... Bir... Uzun 10 il davam eləyə bilməz yəni? Bəli, 10 il, onun nəsə ucu... Kronik xəstədir. Mən elə gəlir ki, artıq o bitkilik xəstədir. Nə mənada bitkilik xəstədir? Mən indi siz həkimlər dediyiniz o qərarı mən bitki ilə izah edeyim ki, nəyə görə bitki köməkdir. Deyirsiniz, bağırsaqda ishal olur ki, heç vaxt tapılmır nəyə görədir. Gəlir kökü çıxır ki, bunda zob varmış, o müalicə olundan sonra olur. Elə hadisələr olur. Sonra yenə ishal olur, bilmir nədəndir, səbəb bütün axtarılır, sağlam çıxır, səbəb olur ki, sinir sistemindəndir. Amma bitki veririk, bəzən elə olur ki, bitkini heç biz onu yoxlatmadan veririk, kömək edir. Nəyə görə? Ona görə ki, məsələn, biz ishala nə veririk birinci? Ən yaxşı ki, dazotunu veririk. Dazotu ən birinci növbədə sedativdir. Yəni, əvvəllər dazotdan istifadə olunurdu, ancaq sinir sistemi sedativ bir bitki kimi. Sonralar məlum olub ki, doğrudan da bu bağırsaq qurtlarına, stafilokoklara, xüsusən qızılı stafilokoklara qarşı, salmonellara qarşı təsir edir. Öz yerində, qaraciyərdə yaxşıdır, biraz büzüşdürücü təsir də var və ona görə də elə dazotunun o sinir sisteminə təsirinə görə də bağırsaqlarda əvəzsizdir, yəni istifadə olunur. Bu bir. İkincisi, belə xəstəliklər olur, bağırsaq xəstəliklər, kolitlər olur ki, isalla heç nə kömək etmir. Ona mən düzəldirəm şirələr, onun tərkibinə mütləq qatıram, yaşıl qozdan hazırladığım şirələri qatıram mütləq. Yəni, o nəyə görə həm də bağırsaqlara deyirdi. O ilə özlüyündə də kimdə zov varsa, ona da kömək edir. Yəni, yodlu preparatlar əsas gedir burada. Ona da kömək edir. Ya onlar bir də görür ki, heç sağalmayan diareyaları həmin bazamlar kömək elədi. İndi xanıma mən müraciət edirəm, gəlsin bitki yığımı verək ona. Çünki 10 ildə o üzülür. Bütün həkimlərdə də olub, hərəsindən biraz-biraz artıq immunitet də düşüb. Yəni, onlar elə bitki verərik, immuniteti də qalxsın, bağırsağına da kömək olsun, amma sənətlərin hamısını gətirsin, əlində olan sənətlər. Təşəkkürəm. Yəni, müayinə olunduğunuz bütün kağızları, nəticələri götürün və Ulduz xanıma müraciət eləsəz, şübhəsiz ki, daha doğru müalicə ala bilərsiniz. Belə ki, əgər medikamentoz müalicə yaxşı nəticə verməyibsə, şübhəsiz ki, burada bitki müalicəsi və digər proseduralar da var ki, Ulduz xanım onu da sizə deyəcək. İmalələr, həqiqətən çox düzgün deyil ki, burada bitki imaləsi çox qəşəng kömək edir. Təşəkkür edirəm. Elnur Həkim, əlavəniz varsa buyuruz. Əlavəm ondan ibarətdir ki, ümumiyyətlə, ishal olduqda bağırsaqda daha çox infeksiyon xəstəliklər fonunda yaranan ishal zamanı ilk seçiləcək, yəni bitki tərkibli kompleks olan qastirin çayıdır ki, bundan həm imal etmək olar, həm də daxilə qəbul etmək müsbət effekt verir. Amma bunu da qeyd eləmək istəyərdim ki, xanımda müalicə gedilə bilər, amma yəni tam dəqiq diaqnoz qoyulmadan da ancaq əlamətləri müalicə ediblər ki, məsələn, mədədə xoranı aradan götürüb bağırsaq qoşulub, bağırsaqda ishal yaranıb, onu müalicə edir, oynaqlar. Yəni, bilirsiniz, tam diaqnoz qoyulmadan müalicə başlamaq da axıra qədər effekt vermir. Ona görə, məsələn, belə deyək, bütün həzm sisteminin xəstəlikləri fonu adlanır kron. Yəni, ağız boşuna tutmuş düz bağırsağı kimi. Pankoliti isə, yəni, qerisləsi xoralı kolitdir. Orada isə ancaq bağırsaqları tuta bilir. Xanımda qeyd olunan xəstəliyi də nəzərə alsaq ki, ekstra-intestinal, yəni bağırsaqdan kənar təzahürləri də varsa, bunu kron xəstəliyindən şübhələnmək olar. Həmçinin bu xəstəliklərin müalicəsində elə medikamentoz olaraq immunsupresorlar tətbiq edirlər. Bu da digər xəstəlikləri gətirib çıxarda bilir. Yəni, ilk əsas iş ondan ibarət olmalıdır ki, bu iki xəstəliyin diferensial diaqnozu aparılsın. Bunların diferensial diaqnozunu aparmaq da çətin deyil. Yəni, indiki müayənə metodları tam əlverişli şərait yarada bilir. Yəni, kompüter tomoqrafiyaya əsasən bağırsaqda olan dəyişkənliklər özlərini göstərə bilir ki, hansı istiqamətdədir və hansı xəstəli tam dəqiq diaqnozu olduğunu bildirmək olar. Təşəkkür edirəm. Burada bir SMS-də hələ bayaq ki, SMS-in demək olar ki, bağırsaqlarımda gürültü səslər var. Bağa yarpağının köməyi ola bilərmi? Varsa istifadə qaydasını deməyinizi xahiş edirəm. Ümumiyyətlə, bağa yarpağının istifadə qaydası bir neçədir. Amma burada təkcə bağa yarpağı ilə iş bitməyəcək. Çünki bağırsaqda gürültü varsa bunu yoxlatma alanı dizbakteriyoz da ola bilir və s. Mədaltı vəzinin problemləri də ola bilir.
Ona göre de tekçi bağay arpağı ile bağay arpağı büzücü, yara sağaldıcı xüsusiyyətə malikdir. Həmçinin də tərkibində güclü K vitamini olduğundan, məsələn, podaqrası olanlar bu bitkidən istifadə eləməyi az məsləhət görülür. Ona görə də yüksək olduqda istifadə, ümumiyyətlə istifadə etmək olsun. Ona görə də yaxşı olardı ki, siz həkimə müraciət eləsiniz və yaxud da ki, düzgün fitoterapevtə müraciət eləyin, düzgün müalicə alın. Alo. Bəli. Aleyküm əssalam. Salamlayıram, qonaqlarınızı salamlayıram. Sağ olun, aleyküm əssalam. Mən şikayətim qida borusundandır. Mən endoskopik müayinədən keçmişəm. Bəli. Məndə 6 yaşlı eroziya aşkar olundu. Bu da yırtığa meyillik var. Mən nə qədər vaxt pəhriz saxladım. Hətta pəhriz yeməklərini yiyəndə də o yanqıları keçmir məndən. Çox güclü yanqılar olur. Mən çarə istəyirdim. Nə eləyə bilərəm ki, o aradan qalxsın. Bu xəstədə refluks özü faqiddir. Yəni, geri qayıtması ilə yemək borusunun tabı. Onda yanğı verir, qıçqırma, yemək yedik, yemək geri qayıdır. Görürsən ki, incidir xəstəni, köp olur. Yırtığa meyillik yox, yırtıq özü var artıq orada. Yemək borusunun diafragmal qırıcası yırtığıdır və burada uzun müddətdə müalicə eləməlidir. 3 ay, hətta 5 ay, 6 ayaca müalicə getməlidir. Və dəqiq müalicə olmalıdır. Bir də pəhriz gözləməlidir xəstə. Xanım deyir ki, pəhriz gözləyirəmsə də, yəni yanğılar keçmir, görür ki, müalicə məsələsi bir qədər düz aparılır. Yanğının götürülməsi artıq orada öt kisəsi yoxlanmalıdır. Ola bilər öt kisəsində əyrilik var və o öt kisəsinin müalicəsi düz gedilməlidir. Ona görə ki, o öt geri qayıdır və qıcqırma halları baş verir, yemək qayır. Nə məsləhət görərdiniz xanım? Xanıma məsləhət görərdim ki, ümumiyyətlə, kobud, qıcqlandırıcı qidalardan uzaq olsun. Çox isti də olmaz, çox soyuq da olmaz. Yandırıcı, yəni ədvalardan uzaq olmalıdır. Bir də mütləq yeməkdən sonra o nəsə kisellərdən istifadə etsin. Yaxşı olar ki, elə bu kiseli bitki dəmləmələrlə birlikdə etsin. Kartof kraxmalı, yəni nişastasından özü alsın, bitkini dəmləsin və o nişastanın içərisində töksün. Yeməkdən qabaq da selikli maddə qəbul etməlidir. Yeməkdən sonra da, yəni yarım saat qabaq da həm sürüşdürücü, həm də bürüyücü təsir göstərir. Bürüyücü təbəqə mələ gətirir ki, o qidanı qəbul etdikdə yəni o təsir göstərməsin qıçıqlandırıcı. Və yeməyi yeyib qutaran kimi dərhal yenə bir 20 dəqiqə keçəndən sonra həmin kiseldən istifadə etsin. Elə bitki kiseli deyərəm, adi zəhərə ilə də bunu hazırlaya bilər. Zəhərəyə bir qaşıq götürmək lazımdır. Gülünbahar, orada yara sağalcı iltihaba qarşı bitki götürmək lazımdır. Bir də bataqlıq quruca otarlanan bir bitki var. Bu bir qaşıq da bu bitkidən. Hamısını birlikdə dəmləyir, kiselə bənzər bir kütlə mələ gələcəkdir. Onu həm yeməkdən qabaq, heç yarım stəkan lazım deyil. Biz yarım stəkan veririk ki, mədiyə görə, buna qida borusu olduğuna görə, elə bir iki qurtum qəbul edir, yeməkdən sonra yenə iki qurtum. Bəli. Bir də yağlardan mütləq. Həlimlərdən də istifadə edir. Həlimlərdən, yara sağaldıcı yağlardan, bitki yağlarından istifadə etsin. Yenə yeməkdən qabaq, yatanda da bir qaşıq, yatanda içib yatsın. Elnur həkim, əlavəniz varsa buyuruz. Yəni, xəstədə qida borusu diafragma dəliyinin yırtığıdır ki, bu parazofagial yırtıqlara aiddir, sliding olur, sürüşkəndir. Əsasən, daha çox qida borusunun aşağı hissəsində təzyiqi azaldan vasilədən istifadə etməlidir ki, burada da əsas hissəni təşkil edir kofe, şokolad, yağ məhsulları və bunlar hətta yataq rejimində düzgün əməl etməlidirlər ki, başın formasını asılır. Daha çox yuxarı olsunlar. Bəli. Yəni, bu xəstələrdə güclü pəhriz qaydalarına əməl olunmalıdır və həmçində ki, diafragma dəliyinin yırtığı olduqda buna yırtığın ölçüsünə mütləq diqqət yetirilməlidir. Yetirməklə bərabər, yəni, əksəriyyətində diafragma, qida borusu diafragma dəliyinin yırtığı reflükslə müşahidə oluna bilir. Refluks artıq koroziv ezofagitə gətirib çıxarda bilir. Bir də ki, yəni, həmin dövrdə qidaları istifadə edən zaman disfagiya meyilliyi varsa, bunu aradan götürmək lazımdır ki, sinir sistemi gərgin vəziyyətdə qalmasın. Bu zaman herbafolor şirətində istehsal olunan sedativ çayından istifadə etmək olar və refluks zamanı isə, yenə də qeyd etdiyimiz həmin o turşuluq aradan götürən və diafragma dərliyi olan xəstələrdə olan mədəni iltihabı zamanı onu neytrallaşdıra bilən tiastamin çayına istifadə edə bilərlər. Hər birdə herbaflora şirkətinin məhsullarıdır. Bəli, məhsullarıdır və onu da qeyd edərdim ki, məsələn, əsasən bu təzyiqi azalda bilən faktorlardan biri xroniki qəbzlilik də ola bilir. Ümumiyyətlə, periton daxili təzyiqin artması da yarada bilər. Bütün bu prosesləri aydınlaşdırmaq lazımdır və ağrı kəsicilərdən çox istifadə etmək məsləhət görülmür ki, onların özü də bezuar maddələrdir, qida borusundan sonra bağırsaq sistemində. Sən aspirindən qorunmaq lazımdır. Təbii ki, yəni ümumiyyətlə, indi son tədqiqatlara görə o dərmanın, yəni ümumiyyətlə,
bir çox əlavə effektlərini tapıblar, əksəsirlərini ona görə azaldıblar. İndi daha çox bitkilərdən istifadə edirlər, necə ki, atışabaldı misal göstərmək olar, sonra serebratiya çayından istifadə etmək olar, onlar hamısı onu əvəz edə bilən məhsullardır. Ginkgo biloba'nın özü və s. Mən sadəcə olaraq bir şeyi nəzərinizə çatdırım ki, mən tez-tez sizin yadınızda salıram ki, Herba Flora şirkətinin çayları deyəndə son zamanlar bir çox Azərbaycana məhsullar gətirilir. Bunların əksəriyyəti demək Herba Flora şirkətinin çaylarının adları ilə eynilik təşkil edir. Məsələn, Teader kimi, Tiastamin kimi və s. eynilik təşkil edir. Ona görə də mən məsləhət görərdim ki, apteklərə girəndə siz öz məhsulunuz olan Herba Flora şirkətinin məhsulunu soruşasınız. Belə ki, adlarda yenə deyirəm, mənə elə bir neçə gün bundan qabaq göstərdilər. Eynilik təşkil edən adlarla xaricdən gəlmə məhsuldur. Şübhəsiz ki, mən onları da şübhə altına almaq istəmirəm, heç kəsin məhsulunu. Sadəcə olaraq bilmək lazımdır ki, Azərbaycanın destekçisi olan Herba Flora şirkətinin məhsulları elə Azərbaycanın bitki, meyvə və tərəvəzlərindən hazırlanır və o yüksək texnologiyadan istifadə olunur və nəticəsini də burada istifadə edən həkimlər çox gözəl aldıqlarından bu məhsullardan istifadə edəndə nəzərə alasınız. Yəni, apteklərə girəndə Herba Flora şirkətinin məhsullarını soruşasınız. Salam, adım Nigardır, 30 yaşım var. Həftədə, bir həftə olar ki, nə eləyirəm? Elə bil ki, boğazımdan aşağı düşmür və mədəmdə həll olunmur. Köpürəm, ödümdə də palip var, ağrı verir. Bu xanıma qısa nə məsləhət görərdiniz? Hərə bir cümlə ilə, çünki vaxtımız da çox azalır. Qəbir xəstə yemək həzmə getmir, çünki ötkə... Belə bir şey bizdə deyirlər, tikə qalıb, üzr istəyirəm. Deyirlər, mədəmdə tikə qalıb, belə bir şey... Tikə qalıb, val, bu ümumi loru dildədir, amma tikə qalıb ən çox olur yemək borusunun diafragmal qırıcasında. Ona görə ondan diagnoz əsas qoyulur. Amma burada yemək həzmə getmirsə, yemək borusu da bıraxmırsa, həmin siz deyəndir, fikrət mənim, burada tikə qalmaq hissidir xəstədə. Olsun orada həm diafragmal qırıca var, həm qastriti var, həm də xəlitsizsidir, öt kisəsinin palipi var. Burada həm də öt ifraz olunmur yaxşı, ona görə də yemək həzmə getmir. Buna yaxşı marcə lazımdır, bitkilərlə də. Bitkilər çox yaxşı təsir göstərir burada, belə hallarda. Təşəkkür edirəm. Ulus xanım, əlavəniz varsa buyuruz. Yox, mən əlavəm yoxdur. Ona həqiqət xanım cavab verdi. Yəni, bəsir, mən kartof haqqında... İstəyərdim ki, burada iki kartof gətirmişsiniz. Yəni, kartofların biri yetişmiş kartofdur, biri isə təzə kartof. Cücərmiş. Özdə bir də şey var, çox zaman həkimlər məsləhət görürlər, deyirlər ki, əgər şirəsini içmək istəyirsinizsə, çalışın köhnə kartofdan istifadə edin. Ona görə bunu aydınlıq gətirməni istəyirəm. Biz, yəni, mövzumuz mədə bağırsaq xəstəliklərdir. Burada ən çox istifadə edilində pəhriz yeməyi kartof sayılır. Nəyə görə sayılır? Onun çox güclü tərkibi olduğuna qədər. Kartofun ümumiyyətlə vətəni Cənubi Amerikadır. Sonradan gəlib, yəni, onun güclü tərkibi olduğuna görə, onun tərkibində əsasən 15%-ini haradasa nişasta təşkil edir, 70%-i sudur. Qalan burada zülal bir 3% var, yəni yağlar 0,3% çox az miqdarda olduğuna görə o pəhriz yeməyi sayılır. Bir də demək olar ki, bütün vitaminlər var kartofun tərkibində. 30-a qədər mikroelementlər var. Bütün, yəni selen, mangan, tutmuş, dəmir, hamısı çox mikroelementlər var. Bunun tərkibində maqnezyum. Bir də kartofun tərkibini çox güclü edən, onun tərkibində əvəz olunmayan amin turşularının çoxlu miqdarda olmasıdır ki, bizim bədəndə, yəni özümüzün sintez edə bilmədiyimiz amin turşuları biz kartof bitkisini ala bilirik. Və əgər gündəlik 200 qram kartof yiyən adam gündəlik vitamin C normasını ödəyir. Ona görə də kartofdan yəni həm zülalı əvəz etməkdə, ət məhsullarını istifadə olunur, həm vitaminlərə çox yaxşıdır. Kalium da çoxdur. Ona görə xüsusən də bunun qab hissəsində. Amma nəzərə almaq lazımdır ki, kartofun bütün hissələrində alkaloidlər vardır. Xüsusən də salam... Üstürəm, hətta keçmişdə kartof yeni gətiriləndə bir çox ölkələrdə bundan kəskin zəhərlənmələr olurdu. Bilirsiniz nəyə görə? Kartof təzə çıxanda onlar bilmirdilər ki, onun yığım vaxtı nə vaxtı, onu tez bir zamanda yığmaq lazım idi. Yəni, uzun müddət qaldıqda o yaşınlaşırdı, salanın miqdarı artırdı, zəhərləmələr çox olurdu. Ona görə də onun da adına elə kartofil deyilirdi. Yəni, çox zəhərli bir güc, elə bir möcüzəli bir güc, elə bir məna daşıyırdı. Sonralar məlum oldu, yəni normal vaxtda yığılır, yəni çox qalmır torpağın altında, ona görə zəhərlənmə olmur. Yəni, buna əsas zəhərlənmə verən salanin alkaloididir ki, o da yaşıl rəngi almış kartoflarda olur, yaşıla çalmış. Yəni, bunu yedikdə çox acıdır, çəkinmək lazımdır. Bir də uzun müddət qaldıqda kartof belə cücərtlər əmələ gəlir.
Bu cücərtlərin də olması artıq həmin cücərtlərin üzərində salanin maddələrin toplanmasına xəbər verir. Yəni artıq bunları yemək düzgün deyildir. Düzdür, bu salanin özü də indi xərçəng xəstəliyinə qarşı bu cücərtlərdən spirtə qoymaqla dərman hazırlanır. Amma bu dərman ayrı şeydir. Yəni ona görə də orada damcı-damcı istifadə olunur. Bəli, qaydası ayrıdır. Ümumiyyətlə, belə cücərən kartoflardan, rəngi yaşla çalan, xüsusən də yiyəndə ki, acı dadı, o kartoflardan istifadə etmək lazım deyilir. Təşəkkür edirəm, çox sağ olun. Burada bizim SMS-lərimizin içində salam, mənim mədə bağırsaq nevrozu var. 3-4 qarını gedir, xahiş edirəm, məsləhət verəsiz. Yəni, belə bir SMS var ki, mədə bağırsaq nevrozu var və 3-4 Mədə bağırsaq nevrozunda əsas olan pişik otunun dəmləməsindən içməlidir. Çox gözəl təsir göstərir. Nanə, sonra köfər. Dazotu da əlavə olursa, pişik otu, nanə, bir də dazot. O da çox gözəl təsir göstərir. Təşəkkür edirəm. Elnur həkim, əlavəniz varsa? Əlavə onun ibarətdir ki, bu qeyd olunan bitkilər sedativ çayın tərkibində var. Sedativ çay. Onda yanaşı olaraq nevronat siropundan da istifadə etmək məsləhət görülür. Təşəkkür edirəm, çox sağ olun. Bizim telefonumuz da 0510-0204-dür, 6974 SMS ünvanımız da açıqdır. Şübhəsiz ki, bizim bugünkü mövzumuz mədə bağırsaq problemləri olduğundan, mədə bağırsaq problemləri isə olduqca çoxdur. Biz ancaq onun müəyyən hissələrinə, yəni sizin SMS-lərinizə əsasən hansı problemə toxunursunuz, biz də onu cavablandırırıq. Amma qaldı ki, gələn həftə şübhəsiz ki, mövzumuz daha çox parazitlər və qruplar, bax bundan olacaq. Onu da nəzərə alaraq, elə bugün SMS-ləri, əgər sualları göndərsəz, gələn həftənin 3-cü, 4-cü günü üçün, demək, parazitlər və qurdlar haqqında suallarınızı göndərə bilərsiniz. O ki, qaldı bizim telefonumuza, bir daha xatırladıram, 510-0204-dür. Alo. Alo. Bəli. Salam həkim. Əleykümə salam. Sizi salamlayıram, qonaqları, tamaşaçıları. Təşəkkür. Mənim problemim mədəmdən bağlıdır həkim. Hərdən bizə məndə kəskin mədəmdə ağrı əmələ gəlir. Deməli, boğazımdan keçir, yandıra-yandıra gedir, dayanır mədəmdə. Elə kəskin ağrı olur ki, bir anın içində deyirəm, tayla bununla da dünyamı dəyişəcəm. Az qaldan duran vəsiyyətimi yazam. Ani olur. Əgər o momentdə çöldə, avtobusda, metroda, ya bazarda tutsa, mən bəlkə də ölərəm. Sualınız var. Oldu xanım. Adi suyu. Ya mineral suyu. İçirəm kəsir. Xanım, bir dəqiqə deyənim. Vaxtımız çox azdır. Bunu nəzərə alırız. Deməli, siz heç olmasa müayənə olunmuşsunuz? Həkim, o ildə bir dəfə ya üç dəfə ağrıyır. Yox, mən sizdən soruşuram ki, siz müayənə olmuşsunuz, yəni həkim sizə müayənə eləyib, diagnoz qoyubmu? Xeyr, xeyr, xeyr. Qoymayıb. Yəni, bax, bu əsas məsələ budur. Sizin birinci növbədə mütləq qastroskopiya olunun, müayənə olunun, ondan sonra danışaq. Qaldı ki, o vəsiyyət məsələsində mən sizə kiçik bir məsləhət verim. Yəni, bütün insanlar, o cümlədən də yaşlı və cavan, asılı olmayaraq biz ancaq öləndə düşdürürük vəsiyyət eləmək, vəsiyyəti hər zaman eləmək lazımdır. Yəni, vəsiyyəti ölməmişdən, cavan olanda, orta yaşda olanda, lab yaxşı vəziyyətdə olanda, hətta keyfli vəziyyətdə olanda belə vəsiyyət eləmək lazımdır. Çünki Allah bilmir ki, haçan bizim canımızı alacaq. Ona görə də siz ölməkdən qorxmayın. Əsas odur ki, insan ölmür və çox acılar çəkir. Vəsiyyət verməkdənsə həkimə geçsin, dəqiqləşdirsin. Yəni, elə o da o vəsiyyətin içinə aiddir. Birinci növbədə vəsiyyətin içinə aid olmalı ki, yazmalıdır. Birinci, mən filan-filan işləri görməliyəm, bunu etməliyəm və filan kəs də filan işi görməliyəm. Burada fikrət mənim, əsas şübhələmək lazımdır həm mədədən, həm də yemək borusunu, üzifagitdən. Ona görə də xəstə yoxlanmalıdır, mütləq qastroskopiya yoxlansın, sonra müalicəsi asandır. Təşəkkür edirəm. Ola bilər ki, xronikadadır və yeməyin, məsələnin gün kəskin ağrıyır, o yeməyini qarışdırır, ona görə də fikir vermir. Yazır ki, həqiqət biraz vaxtımız daralır, ona görə mən çalışıram ki, SMS-lərdən də çox cavablandıraq. Mənim mədəmdə sepsi var, bir də mədə altı... Səpki var, yəni. Səpki yəqin ki, onu yazmaq istəyib. Bir də mədə altı vəzimdə soyuqluyub. Müalicə eləyirəm, xeyri yoxdur, mədəm eləcə də partlayır. Sonra gəyirirəm, köpürəm və pəhrizə saxlayıram. Saxlayıram ya saxlamıram, bilmirəm, indi burada saxla sözü var, qalanı yoxdur. Ona görə də, bax, belə SMS-lər çoxdur. Məsələn, başqa bir SMS-də də eyni. Salam, sizin verilişinizi həmişə izləyirik. 37 yaşım var və burada artıq çox maraqlıdır ki, ləkələrlə bağlı yazır ki, üzümə də ləkələr yazır, düşür və sizdən xahiş edirəm, mənə bir məsləhət verəsiniz. Mən yenə deyirəm, verilişimizin birini
SMS-lərin bir verilişimizin birini həsr eləyici kosmetoloji məsələlərə və onda kosmetoloji çağıracaq. Burada ola bilər ki, qaraciyər problemləri də var. Bəli, şübhəsiz. O ki, qazı mədəsindəki müalicə edib sağalmır, o düzgün müalicə götürmür olsun. Düzgün diaqnoz qoyub, yaxşı müalicə götürərsə sağalır. İndi elə bir dövrdür ki, hər şey sağalır, maşallah. Tibbin yüksək inkişaf edən dövrüdür. Təşəkkür edirəm. Burada bir SMS-i də istəyərdim oxuyayım. Çünki çox xahiş edir ki, əllərimin tərləməsi həyatımı iflic edib. Nə olar? Yalvarıram, mən bu yalvarıram sözünə görə bu SMS-i oxudum. Düzdür, bizim verilişimizə hal-hazırda aid deyil. Amma burada da bir Ulduz xanım, bu insan tərləyir, əlləri tərləyir və bu tərləməsi həyatın bunun çox pis edib. Nə məsləhət görərdik buna? Mən məsləhət görərdim, bir sedativ bitki çayından istifadə etsin. Yəni, müraciət etsin apteklərə, ya ilə bizim yaşlı aptekə fərqi yoxdur. Mütləq o sedativ bitki çayı içməlidir. Və onunla başqa müəyyən balzamlardan, eliksirlərdən immuniteti artıran üçün tərkibi vitaminlərlə, mikroelementlərlə, amintuşlarla zəngin bir vasitədən istifadə etsin. İkisi paralel. Təşəkkür edirəm. Bizim qısa bir... Vaxtımız qalıb bir neçə dəqiqə. Ona görə də mən bir telefonu da, axırıncı telefonu da qəbul edeyim. Alo. Alo. Bəli, xanım, vaxtımızı nəzərə alın. Çox az vaxtımız var. Buyuruz, sualınızı veririz. Həkim, salam. Əleyküm əssalam, buyuruz. Elə bir uşağın 3 yaşı var. Aha. Heç cürə uşağın qızdırmasını sala bilmirik. Deyir, boğazında iltihab var. Bəli. Ona mən nə edeyim, nə... Oldu, oldu xanım. Amma başqa səbəblər də ola bilir. Buna görə də təkcə buyuruz. Boğazında iltihabı varsa, o mütləq boğaz həkimini aparmalıdır. O iltihabına zarafat etmək olmaz. O artıq ürəyə, oynaqlara, reumatizma verə bilər. Uşaq 3 yaşındadırsa, onlarda çox pis gedir. Ona görə həkim nəzarətində olmalıdır. Təəccülü surətdə, bəli. Yuğur təmizləyəndən sonra bitki mənşəli, artıq şeydir. Bir də ki, sizdə fikir etməyəm, bayaq mən gördüm, aerozol gördüm boğaz üçün. Bəli. Bax, o çox gözəl aerozoldur boğaz iltihabı üçün. Bayaq göstərir də, çox gözəl... Stomanginol. Bax, o çox gözəl... Stomanginol preparatıdır. Stomanginol yaxşı. Amma hər halda bütün hallarda... Gənə həkim nəzarətində olmalı. Yaxşı olardı ki, həkimə müraciət eləsinlər, pediatrın özünə müraciət eləsinlər. Müraciət eləsinlər. Və bir də məsləhət görərdim ki, uşağı öz başına müalicə eləməyə və qızdırmanı salmağa çalışmasınlar. Çünki bəzən qızdırmanı salmağa çalışırlar, sonra məlum olur ki, orada hansısa bir infeksiya gizlənir. Burada bağırsaq da ola bilər, bağırsaqdan da ola bilər. Elnur həkim, əgər əlavəniz varsa siz də əlavə edirik. Lor həkim təbii ki, müraciət etməlidir, amma immun sistemi yaxşılaşdırma və qızdırma salıcı kimi immunatiya çayından boğazı qarqar eləmək üçün isə, yəni həmin yaşı dozasında tiasif çayından qarqar eləmək məsləhət görülür. Təşəkkür edirəm, çox sağ olun. Burada bir salam, məndə diastaz və amilaza 2 dəfə çoxdur və 128-dir. Qara ciyərimdə xahiş edirəm, mənə köməkli edəsiniz və mənə məsləhət verəsiniz. Vaxtımızın azlığını... Diastaz və amilaza mədaltı vəzində artıq yoxlanmalıdır, macə lazımdır. Mədaltı vəzində pankreatiti var, görünür. Təşəkkür edirəm, Ulus xanım. Yaxınlaşsın, yəni o bir dənə, iki dənə bitki ilə sağalan deyil, ciddi xəstəlikdir. Mədaltı vəzinin iltihabı var onda. Yaxınlaşsın, bitki yığımı verək, onun özünə fərdə hazırlanmalıdır. Bitki yığımı verək, müalicə olunsun. Təşəkkür edirəm. Elnur həkim, əlavəniz varsa... Yəni, uzun gedişli müalicə tələb eləyir, amma qaraciyərdə əlavə problem varsa, hepatit çayından profilaktik müalicə məqsədində istifadə edə bilər. Sonra bir də 17 yaşında Ayan müraciət edir ki, 17 yaşım var, boy artırmaq üçün mənə bir məsləhət verəsiniz. Məsələn, mən məsləhət görərdim ki, daim kökdən istifadə edin, yəni kök D vitamini ilə zəngindir. Günəşdə olun, idmanla məşğul olun, xüsusən də idmanın üzgüçülüyü növü ilə məşğul olun. Turnik dartınması ilə məşğul olun, sonra balıq yağı burada çox yaxşı dedi Həqiqət xanım. Bir də buğda cücərtisi. Buğda cücərtisi isə belədir, buğda cücərtisi. 20 gündə buğda cücərtisi. Bax, belə, vaxtımızın çox azlığını nəzərə alaraq, biz bunları qısa olaraq sizə dedik. Əziz tamaşaçılar, təəssüflər ki, vaxtımız sona çatdı. Biz sizinlə gələn həftənin 3-cü gününə kimi sağollaşırıq. Sağ olun, sağlıqla qalın. Nə edirsiniz, necə edirsiniz, harada olursunuz olun, çarəsiz qalmayın. Belə ki, çarəsiz olmaq çox pis şeydir. Odur ki, çarəsiz qalmayın. Sağ olun.